Assalamu alaykum əziz tövbə zamanı kanalının izləyiciləri. Əvvəlki video çarxda sizə gözlənmə və həsəd haqqında məlumat vermişdik. Gözlənmə və həsədin əlamətləri, təsiri, vidvi fəsat və onlardan qorunmağın yolları kimi mövzuları ətraflı izah etmişdik. Bugünkü videomuzda isə sizə gözlənmə və həsədin düzgün və təsirli müalicə üsulları haqqında məlumat verəcəyik. Xatırlatmaq istərdim ki, kanalımızda cadu və onun təsirləri, cadudan qorunmağın yolları və bu tipli xəstəliklərin İslamın müalicə üsulu olan ruqya haqqında da videolar var. Çeşitlərlə həmişə olduğu kimi açıqlama bölməsindədir. Həm söhbətimizdə bu gündə ilahiyatçı Elman Qasımovdur. Bismillahir-rahmanir-rahim. Merhamətli və rəhimli Allahım adıyla. Assalamu aleykum əvvalə. Va aleykum salam və rahmetullah və bərəkət əgər gözləymə və həsədin müalicəsi necədir? Gəlin əvvəlcə bundan başlayaq. Gözləymə və həsədin müalicəsi birinci Allah subhan təala həm də olsun ki, Allah təala elə bir dərd yox ki, onun dərmanını verməsin. Sadəcə bilən bilir, bilməyəndəki bilmir. Gözləymənin 2 dənə müalicəsi var. Əsas 2 müalicəsi var. Birinci müalicə ən effektiv müalicədir. O da gözdəyən insanın gözdəyən insanın yəni vurulmuş insana belə deyək də gözü olan insandan su götürürlər dəstama suyu, dəstama suyu və ya qüssu suyu. Gözü olan insandan götürürlər o su ilə elə bir şey gözü dəyimiş, zərər çəkmiş insan yunur və yaxud qüssu alır və yaxud ərizün yur, yəni o gözdəymənin belə deyim də təsirinin gücünə görə o suyun çəkisi miqdarı görsən ki, fərqli-fərqli ola bilər. Və bu işin də bir az çətin tərəfi nədir? O gözdəyən insanı təyin eləmək. Bu da çox vaxt dedik ki, daş insana hardan deyir? Yaxından deyir. E, əgər uşaqsa, böyük ehtimal onun ya atasıdır, ya anasıdır, ya nəsidir, ya babasıdır, ya bacısıdır, ya qardaşıdır. Bu şeylərdən ə bu adamların dəstama xahiş olunur ki onlardan dəstama alsınlar, əllərin üzərin yusunlar, əllərin üzərin yullar. O su yerə tökülmür. O suyu bir qab qoyurlar, teş qoyurlar. O suyun içərisinə qabın içərisinə o su tökülür və o su ilə uşağı çimizdirirlər. Və ya xod o böyük insan ki var, ona ki gözləyib, həmin o su ilə elə bil ki o böyük insanın üzerinə çilənir və ya da əli, üzü, ayağı e, uyur, uyur. Və beləliklə bu Allahın bir mövsəsəsidir ki, bu olandan sonra necə ki hədisdə keçdik, səhabənin səhabəyə gözü dəyir və həmin o gözü olan səhabə dəstamaz alır, onun suyunu gətirib o zərər çəkmişin üzərinə tökürlər və həmin o insan sanki heç bir şey olmamış kimi görsən ki, ayağa qalxır. Gəlin bu hədislə yaxından tanış oq. Deməli, rəvayət olunur ki, Amr ibn Rabia Sahleb ibn Huneyfin güclü bədənini görüb mat qalmış və bu hadisədən sonra Sahleb ibn Huneyf şiddətli xəstələnmiş və heç başını da qaldıra bilməmişdi. Və Peyğəmbər sallallahu əleyhi və səlləm soruşdu: "Siz kimin gözün dəyməsindən şübhələnirsiniz?" Onlar dedilər: "Biz Amr ibn Rabiadan şübhələnirik." O zaman Peyğəmbər sallallahu əleyhi və səlləm Amr ibn Rabiyanı yanına çağırdı. Ona qəzəbləndi və dedi: "Niyə sizdən bəziləri öz qardaşını öldürür? Niyə onun üçün Allahdan bərəkət istəmədin? Get, onun üçün yuyun." Amr üzünü, əllərini, dirsəklərini, dizlərini və ayaqlarını yudu. Sonra isə bu suyu səhlin üzərinə tökdülər. Səhl sanki heç xəstələnməmiş kimi dərhal ayağa qalxdı. Bu hadisdən başa düşülür ki, səhabənin səhabəyə gözü dəymişdi. Yəni burdan bizim çıxartdığımız fayda nədir? Hətta səmimi insanlar arasında belə, bir-birini sevən, bir-birinə qarşı səmimi, mehriban insanlar arasında belə gözləymə hadisəsi baş verə bilər. Şərt deyil ki, kimsə sənə həsəd eləsin, kimsə sənə pis niyyətlə baxsın, kimsə sənin düşmənin olsun. Aydındır? İkincisi Hədisdə Peyğəmbər sallallahu əleyhi və səlləm: "Niyə sizdən biri öz qardaşını öldürür?" sözü gözdəymənin nə dərəcədə təhlükəli bir zəhər olduğunu bildirir. Hətta insanı öldürə bilər. Yəni digər hədisləri də var idi: heyvanı qazana, insanı qəbrə. Həmçinin bu hədisdə də insanı hətta öldürə biləcək dərəcədə təhlükəli bir xəstəlik olduğunu Peyğəmbər sallallahu əleyhi və səlləm bizə buyurmaqdadır. Həmçinin Peyğəmbər sallallahu əleyhi və səlləm burada bizə gözləmədən qorunmağın yolunu göstərir ki, niyə görəsən ağzını açıb Allahdan onun üçün bərəkət istəmədin. Yəni bir kəlməsə üzdə digərinin səni qardaşın bu günə qalmazdı. Yəni ki, qarşı tərəfi qınayır, şiddətli şəkildə qınayır. Və biz də buradan öz izləyicilərimizə müraciət edirik ki, öz sevdiklərinizdə, dostlarınızda, tanışlarınızda sizin xoşunuza gələn hər hansı bir hal-hadisə görəndə, istər onun ailəsində görsən ailəsində məhribancılıqdır, görsən alhamdullah uğur qazandı, görsən ki, nəyisə əldə elədi, həmişə olaraq bərəkət istəyin. Onlar üçün dua edin. Əgər dua etməsəniz, sanki peyğəmbər sallallahu əleyhi və səlləm o qəzəbli sözləri sizə da itdi. Sanki Peyğəmbər sallallahu əleyhi və səlləm o qəzəbli sözləri o səhabəyə deyir, sənə deyir. Peyğəmbərin qəzəbin sanki gözlərinə çəkmiş kimsə, o sözü istifadə eləməsin. Amma çox təəssüflər olsun ki, bizlərdən bir çoxu bunu çox xəfif alır. Elə baxır, nə maşallah deyir, nə xeyr bərəkət istəyir, elə baxır keçir. Həm də bilirsiniz, bir insanın dua eləməy ələmək. İnsanın qəlbindəki o kin kürəti azaldır, paxıllıq hissini öldürür. Məsələn, görürsən ki, sən 4 aldın, qardaşın 5 aldı. İstərsəmə şeytan vəsvasə edir. Sən deyirsən ki, "Allahım, onu məndən üstün elə. Onu xeyirli elə, onu bərəkətli elə, onun yollarını aç." Sanki sən burada o içindəki o mənfur düşüncələrə qarşı mübarizə aparırsan. Və o mübarizədə boş-boşuna qalmır. Artıq görürsən ki, o duadan sonra bir növsən rahatlaşırsan. Həmçinin hədisdən çıxan başqa bir fayda odur ki, Peyğəmbər sallallahu əleyhi və səlləm səhabəyə buyurur ki, "Get onun üçün yün. Get onun üçün yün." Və o da gedir, yünür. Və belə bir şey oldu o zaman, kimlərdən isə rica olunsa, xahiş olunsa və hətta tələb olunsa ki, onun üçün yün Heç kim qoyun qaçırmamalıdır. Yəni qoyun qaçırmaq Peyğəmbər sallallahu əleyhi və səlləmin əmrinə əmrinə asi olmaqdır. Əmrinə qarşı gəlməkdir. Ona görə kimdən isə istənilirsə mütləq onu yerinə yetirsin. Həmçinin başqa bir rəvayətdə də Peyğəmbər sallallahu əleyhi və səlləmiş ki, əgər qədəri qavağlayan bir şey olsaydı göz olardı. Sizdən birinizdən yuymaq cinayət və hüquq destamız alınmağı tələb olunarsa, bunu ələsin. Yəni bu çox mühüm bir şeydir. Əks halda sən qarşı tərəfin ölümünə səbəb olursan. Yəni bu dünyada insan kimsə vurur, öldürür, görsən ki 10 il, 15 il həbs cəzası alır. Düzdür? Bəli. Hə. Amma insan bilsə ki, onun gözü k임əsi dəyib. Və bu, də bu səbəbdən də həyatını, o içirəcək, o insan Allah qatında adam öldürmüş kimi çıxacaq bəəndə. Ona görə bu təhlükədən uzaq olmaq üçün insan çalışmalıdır. Elə bir şey olsa, sən mütləq onu eləməlisən ki, birdən olmaz helə onlar belə qiyamət gələn Allahın huzuruna nə üzə çıxasan. Bəli. Yəni məsələni biraz yekunlaşdıraq. Əgər kimisə kiməsə gözü dəyib, dəyibsə və o insan ehtimal olunursa, ondan xahiş olunur ki, yuğunsun və yaxud dəstamaz alsın. Bir qab gətirilir. Həmin o insan Yəni gözü dəyən insan. Həmin o qabın içərisinə dəstamaz alır, əlin yuyur, üzün yuyur, dirsəklərin yuyur. Aha, o su ora tökülür. O su tökülür qabın içərisinə. Aha. Sonra o su o zərər çəkmişin üstünə elə bir tökülür və ya cilənir, hə? və ya silinir, və ya yuyunur həmin o su ilə. Ümid edirəm siz bu valije metodlardan danışırıq. Bu gözü olan şəxs dediniz, yuyunur və onun suundan istifadə olunub qarşı tərəfə verilir. Bəs birdən o adam, hansı gözündə olan şəxs, bundan imtina eləyərsə, bax onda nə etmək lazımdır? Əgər o insanın dəstəmə su verməkdən imtina edərsə və yaxud o əl çatmazsa və yaxud bilərəkdən vermirsə. Belə bir vəziyyətdə onu götürməyin digər yollarına baş vurmaq lazımdır. Məsələn, əgər həmin o şəxs, gözü olan şəxs evə gəlib gedirsə, Onun e, giyindiği paşından, paltarından, ayaqqabısından və ya xod evdə toxunduğu əşyalardan götürüb suyun içərinə qoyub o sudan həmki qaydada istifadə etmək olurlar. Yəni məsələn deyək ki, o insan gəldi qapının çəftəsindən yapışdı. O çəftəninlən bir əskinə sirib, o əskini suyun içərinə salıb o sudan istifadə etmək olurlar və yaxud o insanın paşığı, paltarı əgər sizdə qalırsa, yəni belə bir şeydirsə, belə bir şey əldə edə bilərsə, həmin o paltarın suyun içərisinə salıb o paltarından istifadə etməklə paltarın da daxil suyundan istifadə edə bilərlər. Yəni bu şeylərdən istifadə edə bilərsiz. Həmçinin o adam sizin evinizə gəlirsə, sizin evinizə yiyib içirsə, o adamın yədiyi qabdan, ağzına apardığı qaşıqdan belə işlədiyi çaydan, işlədiyi kofe-dən, bu qablardan belə, belə istifadə edə bilərsiz. Yəni onu yumaqla o suyu atmayın. Aha. O sudan o şeyin müalicəsində istifadə etmək olar. Lakin dəstəmə usulundan fərqli olaraq, məsələn deyək ki, bir insan dəstəməz aldı, özü verdi suyu. O üslubdan fərqli olaraq, bu ikinci üslubu ola bəsən bir neçə dəfə təkrarlamaq lazımdır ki, o fayda hasil olsun. Ola bəsən bir dəfəyə də ola bilər. Ola bəsən Belə bir situasiya da ola bilər. Məsələn sizə bir şey danışım. Bir dəfə bir xəstə uşaq var idi. Uşaq ıı, danışa bilməyəcək dərəcədə demək olar ki, çəkəliyirdi. Birdən bir olmuşdu. Aha. Elə bir şey. Yatıblar, səhər durublar, normaldı. Günortağa yaxın görbüləki uşağı diretsulub. Həkimə ora-bura aparırlar. Uşaq nə travmalıb, nə bir şey alıb, beynini yoxladılar, heç bir şey, hər şey normaldı. Sonra elə bir ki mən getdim həmin uşağa ruqiə eləyə. Deməli, ruqiə elədim, uşaq başladı əsləməyə. Yəni o gözün əlamətləri zadı bir var, bir balaca. Uşaq da həttən artıq elə bir, ki, bir nur topyu da, çox gözəl bir uşaq idi, şirin bir qız uşağı idi. Sonra anasına Yəni adət üzrə də təxminən dedim ya anə olur, ya nə olur, nə babo oldu. Soruşdum ki, evə kim gəlib, kim gedib? Gördüm ki, nə gələn var, nə gedən var. Yəni çoxdan ki, belə özlər hə, özləri. Hətta özləridir, aslanın özləridir. Anasına, atasına dedim ki, bir də su gətirdim. Suyun içərisinə bir az dualar oxudum. Və dedim ki, bir dənə bu sudan içim, bir qurtu anası içdi, bir qurtum atası içdi. Anası və atası elə bir ki, O suya dəydilər də bir balaza öz dodaqları ilə dəydilər. Sərsəmiz avus suları o suyun içərisinə qarışdı. O suyu uşağa içizdirən kimi uşaq açıldı. Çəkələməyə getdi. Çəkələməyə getdi tamamilə. Tamamilə. Sənə yəni, deyim ki, bir biri var, nəsə şey olsun. Tamamilə çıxdı getdi. Yəni ona görə də ən gözəli imkan daxilində bax o şeylərdən istifadə etmək lazımdır. Yəni bu Allahın bir möcüzəsidir. Bunu ancaq yəni başına gələnlər bilər. İlhamım, deməli, çox maraqlı məqamları və müalicə üsullarını fəsadaladınız və qeyd elədiniz. Təkcə məsələn, gözdəyən adam bəlli, dikiş məsəl gözdəyib. Amma kimin gözüdəyib, o bəlli deyil. Bax, o adamı tapa bilmirik, məsəl üçün. Bax, belə olan halda necə müalicə eləyək? Necə müalicə alsın o gözdəyilmiş şəxs? Qardaş, Allah elə bir dərdi verməyib ki, xəstəlik verməyib ki, onun dərmanını verməsin. Yəni ümüdsüz olmaq lazım deyil. Hətta sən su tapa bilmədiyinsə ümüdsüz olmaq ki, ha, görəsən mən artıq e, su tapa bilmədim, vəssalam mənim uşağım öləcək, mənim işlərim düz gətirən deyil və yaxud belə elə, yox, ümüdsüz olma gına. Yəni başqa bir alternativ yollar da var. Və o yollardan da ən məşhuru ruqyat. Və əgər belə demdə özün özünə kömək edə bilməsən, əlavə dəstəyə ehtiyac var özü artıq ruqeylətdirməlisən. Aha. Özü ruqeylətdirmə. 1 həftə 10 gün, inan 1 həftə 10 gün özünə yaxşı ruqeylətdirsən, görəcəksən ki, həyatın qaytın normala. Ayşə rədiyallahu anha buyurur ki, peyğəmbər sallallahu əleyhi və səlləm mənə gözdəymədən ruqye olunmağı əmr elədi. Yəni bu hədislə də dəlildir ki, həmçini gözdəyməni ruqeylə də müalicə etmək olar. Amma buna da tam arxayın olmamaz. Yəni bəzən Göz dəymələrin də de belə deyimdə e, loro dildə çək faizi var. Adam var ki 30% vurur. Bir dərəcələri kəndə dərəcələri. De adam var ki gözü lap pisdir, adam var ki, gözü ortadır, adam var ki gözü yüngüldür. Ona görə də ruqya uzun da çəkə bilər, orta da çəkə bilər, bir gün tə gündə çəkə bilər, bir həftə də çəkə bilər, 10 gündə çəkə bilər. Ona görə ən gözəli deyir, bir ataların belə bir misal verir. 1 dinar verib özünü qorumaq, 1000 dinar verib özünü müalicə etməkdən daha gözəldir, daha asandır. Daha da rahatdır. Ona görə ən gözəli səhər-axşam fikirləridir, ayət kürsüdür, namazdan sonra fə İhlas, Fələq, Nas surələridir. Bu surələri nə olursa olsun heç vaxt çalıştı, hərəkət eləmə, qardaş. Yirğanmış könül əziz tövbə zamanı kanalının izləyiciləri, siz Ekranda şəkillə gördüyünüz Ruqeyə haqqında olan video çarxımızda Peyğəmbərimizin sallallahu əleyhi və səlləm indi bizə öyrətdiyi digər duaları da sizlərə göstərmişdik. Bax bu video bitdikdən sonra onu da izləməyi unutmayın. Həmçinin insan Ruqeyə eləməklə yanaşı alimlər gətirir ki, bir insanın əgər kimdənənsə şübhələnirsə, at çəkərək dua etməsi məsləhətdir. Məsələn, insan fikirləşir ki, mənə Əlinin və Yaqtvərin gözü deyib dua edir ki, ya Rabbi, sənin tam kəlimələrinlə Əlinin vərinin gözünün şərindən sənə sığınıram. Sünnətdə keçən dualardan, elə bir ki, özünü qorumaq üçün istifadə edir. Və həmçinin duanın qəbul olmasına yerlərindən və şərtlərindən istifadə edir. Məsələn, dua edəndə insan birinci Allah həmdsənə ilə məhəldir. Dua edəndə insan Peyğəmbər sallallahu əleyhi və səlləmə salavat gətirməli. Dua edəndə insan Allahın vələtimdə icabət etdiyi xüsusi məqamlar var da, o məqamları axtarmalıdır, tapmalıdır. Dua edərkən Allahın ad və sifətlərindən İsminullah el-Əzammdan istifadə etməli ki, onun duaları qəbul olsun. Həmçinin dua açan qapını da heç bir şey açmır. Məsələn, bəzən deyirlər ki, bağlı qapıları açılır. Amma insan dua edən, duran am, bağlı qapıları deyil, olmayan yerlərdən qapa açır. Allah. İkisinin arasında fərqi bildiniz? Bə. Olmayan yerlərdən insan görsən ki, qapa açır. Və ona görə insan öz duasında da səmimi olarsa, dua özü də böyük bir silahdır. Ruqya özü də böyük bir silahdır. Dəstəmə suyu da də özü böyük bir silahdır. Yəni bunların vəzində üçünü də cəm edə bilərsən, nə görsən. Əgər onu edə bilməsə, ikisinin hesablaşsa cəm eləsin. Onu edə bilməsə, çünki duasını, duasını əski yerə məsin. Yəni insan, yəni belə bir insan çalışmalıdır. Yəni dini yaşayan insanlarla, dini səmimi yaşayan insanlarla ünsiyyətdə olsun, soruşsun, maraqlansın, öyrənsin ki, hər yolları tapsın. Təks təqdirdə, ifadə etdiyimdə o xuraqbaçılar və yaxud bəzi din bilməz din xadimləri onları zəlavətə sürükləyəcək. Ya yergemiş kimi uqrufaçılar, fırıldaqçılar falan bəzən olur, məsələn, nə bilim adamın başına dus çevirirlər, nə bilim müəyyən üzərlik yandırmaq kimi şeylər var. Və yax da ki, bəzi məsələn işbaz o, mollalar özünü din xadimi kimi göstərənlər deyək ki, məsələn adamın adını yazır, suya atmaq lazımdır, yandırmaq mı lazımdır. Bax bu üsulluqlar, bu üsullar necə bax bu İslamda bunun necə ədəsinə necə olmalıdı? Bax mən sizə müəyyən belə bir şey deyildi. Yox, onlar keçərli ki, deyil. E, kitab və sünnədə Peyğəmbər sallallahu əleyhi və səlləm həyatında nə gəlib, onun kifayət etməy lazımdır. Çünki bu ruhsal xəstəliklərin çoxusu Quran sünnəyə bağlıdır. Quran sünnənin müəllimi də Peyğəmbər sallallahu əleyhi və səlləmdir. Yəni başqa müəllim axtarmaq lazım deyil. Hər şeydə bizə çatdırıb. Bilən biləndə bilməyən o öz günahıdır, bilmir. Bilənlərdən soruşmaq lazımdır. Duzdur üzəri idi, göz muncuğu idi, naldı, mıxdı və digər buna bənzər şeylərdir. Dualar, musxalar da yazırlar. Bunların demək olar ki heç bir təsiri, demək olar ki yoxdur. E, məsələn, bax uşaq ödür, dünyasını dəyişir. Nə qədər uşaq dünyasını dəyişir də o ölən uşaqların 99%-unun üstündə göz muncuğu var yoxdur. Va, səs sistemində var. Büzdür, əksəriyyətində, əksəriyyətində var. Görsən ki, onu qorumadı da, bu bu tərəfdən. İkincisi, bax, qapılara nal vururlar. Nal atların ayaqaltısıdır. Ayaq altından da mədəd umulursa, Allah bu ümmətə nəyinəsin. Əgər nal gözü qorusaydı, belə deyəndə, atda ondan 4 dənəsi var, amma atdan da çox qırmanciyan yoxdur də, də, də. Yəni nə qədər məsələn, demək olar ki, bax yol qəzaları olur. Allah xalqımıza sağlamatlıq nəsib eləsin. Allah hamını, bütün şoförlərimizi qorusun. Avariya olan böyük maşınların içərisində atağanın şəklilə və yaxud tikaanın və yaxud ustanın və yaxud da, cürəbəcür şeylər olur da. Onları qoruyur? Xeyr. Onları qorumur. Haizində. Onlar qorumur. İnsan özü özünə elədiyin heç kim ona eləmir. İnsan özü özünə elədiyin qardaş, heç kim ona eləmir. Ona görə də bu şeylər dinimizə zidd olan şeylərdir. Buların heç birinin dinlə, peyğəmbər sallallahu alayhi vəsəlləm-in həyatı ilə, İslamla, Quranla yaxından, uzaqdan əlaqəsi yoxdur. Adı məsələn bəzi yerlərdə qoçgəllə səslər. Bəli. Qoç nədir? İnsanın bıçağı altında aciz olan bir heyvandır. Yəni onun özü özünə gücü çat sıydı. Yəni sən fikirləşirsən ki, müqəddəs saydığın bir şeyin başını kəsmək olsun. Əvvəllər Xattabın gözəl bir rəvayəti var. Buyurur ki, cahillikdə də yadıma düşəndir, islama gələndən sonra yadıma düşən, yadıma düşəndə də güldüyüm şeylərdən biri də nə idi? Halvadan deyib bütlər zəldirdik, de, çıxırdıq səfərə, acyanda başçıq ola, yeməyə gedib. O da həmki şeydir. Qoçun başını kəsillər ən ucuz şeylə başlamaq olar ki, at özünə hə, lazım olan 18 manatdsa <laughs> baş görürsən ki, heç bir şeydir. Sonra onu götürüb qayırlar kəlliyə, yə gör onu qorşa. Özünə bir faydası toxunmayan bir heyvan haizində sənə nəniyə bilər? Bəli, hə, heç bir şey bilməz. Ona görə, yəni o yanlış yollar gedim ha. Nəinki insanı sağaltmır. İnsanı bir az da xəstəliyini dərinləşdirir. O çıxmaq üçün çapaladığca Bir az da insan azır. Bir tərəfdən də fırıldaqçı bələdiyində falçıların, gövhçü mollaların eləcə insanları azdırmaları, pul tərələri. Məsələn, gedirsən, görürsən ki, olur dostu tanışıdır. Gətirlər ki, bir dənə bunu oxu evdən tapmışuq. Məsələn, ərəbcə bir yazıdır. Heç onların bəziləri heç ərəbcə deyil. Elənsə heç ərəbcə deyil. Hiss edirsən ki, Bu adam hansısə nəyəsə baxıb, nəsə şəkil çəkib. Amma rəssamlıq hər adamın işi deyil axı. Bəli. Nəsə oxşadıb. Bu nə İsrailskidir, bu nə Ərəbskidir, bu nə İranskidir, bu <laughs> Pakistansı. Elə bir hərif yoxdurmu ya? Dünyada yoxdur. yoxdur. Baxırsan ki, əyriyürü bir şeylərdir. Amma görürsən ki, bu əlifə oxşuyur, bu hər hansı müəyyən hərfi oxşayır. Ovillərdəki heç bilmirsən ki, nədir. Yəni heç kim oxuya bilmir. Hətta elə məsələn dualar var ki, bir də görsən ki, kimsə ərəbcə bilir, ərəbcə yaza bilir. Qurandan müəyyən surələri köçürtüblər, qoyublar ora. Ayət kürsünü köçürtüblər, fələqi köçürtüblər, nası köçürtüblər. Bu insanlara deyilir ki, əgər bu surənin yazılışı, belə deyim, səni xilas eləsəydi, höllə get, o bir dənə balaca surə, iki dənə aya yazıb sənə 400 manat almıb səndən. Al bir dənə Quranı qoy cibvə. Quran neçə idi? 10 manat. Yəni sözü məsəli edirəm. O düzgün slub deyil. Amma Molla Quranın içindən bir dənə ayəni sənə 400 manata satır. Halbuki Quranın qiyməti neçə idi? Bu qiymətə. Yəni aldatdılar insanları, yoldan çıxarddılar. Və elə insanlar da oldu ki, gətirib görmüşəm ki, yəni, kimsə Ərəbcə biləndə nə səbəblə cızma qara edib, ayə də eləmiyib, hədis də eləmiyib, duada eləmiyib, götürüb nə yazır? <laughs> bir dəfə Üzr istəyirəm biz də əcilərdən. Bu xiyar turşusu idi, nə idi, konservə idi. Onun sözlərini köçürtüblər. <laughs> Sadəcə dua imiş kimi. Bu deyib qoyub, aparıq uşağın başının altına zada. Ha, bunlarda qoyublar başının altına zada. Bir müddət sonra ötləyəyə belə bir dua yazdırmışıq. Mən yəni, oyam, buyuram. Yəni bunlar hamısı qardaş xuraafatdır. Biləsən, insanların cahilliyindən istifadə edib insanları aldadırlar. Allah millətimizə hidayət versin. Allah özü kömək olsun. Yəni dinin öyrənməyən insanlar əlbəttə ki, aldanılmağa məhkumdular, qardaşım. Və yeri gəlmişkən izləyicilərimizə bir tövsiyə eləmək istəyirəm. Əgər evinizdə hər hansı bir nüsxə varsa, yazılı bir dua varsa, götürün onu açın. Və bilən varsa, bilənlərə göstərin. Yox, bilən yoxdusa, deməli o duanı əgər evdən hardansa bir şey tapdız, yastığın içindən, yorğanın içindən könjədən bucaqdan onu götürün, açın. Əgər onun üstün içində müəyyən oxlar varsa, raşotkalar varsa, üçbucaqlar varsa, nəvərin qadın şəklinə oxşayan bir nəsə varsa, ox buradan gedir, ora çıxır. Yəni belə-belə qarma-qarışı oxlar, bucaqlar, hərəkətlər, xətlər, rəqəmlər belə şeylər varsa, bunu batil eləməyin ən asan yolu birinci bismillah deyirsiniz və yaxud dügün ola bilsin, dügün taparsınız və yaxud bağlı bir qıfıl açar tapa bilərsiz. Onu bismillah deyərək onu kəsirsiz, doğurursuz. Yaxşı olar ki, Fələqna surələrini bilirsinizsə, Fələqna surələrinin onun üzərinə oxuyursuz, kəsirsiz. Sonra da bir qabın içərisinə yenə yəni Fələqna surələri oxuyub suyun içərisinə. O kəsilmiş o vərəqləri, cəudları, duaları həmin o suyun üzərinə tökülür və yaxşı olar ki, o su sonra atılsın qoqurulsun, yandırılsın. Və beləliklə əgər sizin evinizdə nə isə belə bir şey varsa, qabağınıza çıxarsa, əlavə pulunuz, xərciniz çıxmasın, onu elə özünüz də batil edə bilərsiniz. İlm o ilminin də dediyimi belə boşo çıxdı. Həqiqətdə bu cür batil inanclardan mütləq şəkildə çəkinmək lazımdır. Yəni biz dilimizi Quran-ı Kərim və peyğəmbərimizin sünnəsini də, pak sünnəsini məs sahabələrin fəhmi ilə öyrənməliyik. Odur ki, siz də Öz dinimizi İslamı vəs bizimlə Tövbə Zaman kanalı ilə birlikdə öyrənin. Hörmətli izləcilər indi sizə gözləmənin və həsədin təsiri və həmçinin İslamın müalicə üsulu olan ruqya ilə olunan müalicənin nəticələrini fotoşəkillərdə göstərəcəyik. Siz kişinin saqqalına gözləmənin təsiri və ruqya ilə müalicənin nəticəsini görürsüz hal-hazırda. Burada uşağın gözəlliyinə görə gözləməyə məruz qalması faktı oldu. Bunda isə gözdəvənin qadına təsir etməsinin nəticələrini izləyirsiniz. Bu şəkildə isə uşağın ayaqlarına gözdəvənin təsiri özünü əks etdirib. Elmamam, bütün bu faydalardan sonra son olaraq istərdik ki, biz tövsiyə alaq sizdən gözdəvə ilə bağlı, həssətlə bağlı öz tövsiyələrinizi verəsiniz. Buyurun. Və tövsiyə olaraq, son tövsiyə olaraq izləyicilərimizə bunu tövsiyə eləmək istəyirəm ki, məşhur İslam alimi İbn Qayyim buyurur ki, Gözləyimə bir insanın gözünün kör olmasına, qadının bətnindəki uşağın belə düşməsinə və digər rəvayətlərdə də insanın ölməsinə səbəb ola bilər. Yəni bu cür nə təhligəli bir şeyi heç vaxt xəfə almasınlar. Və Peyğəmbər sallallahu əleyhi və səlləm ən çox elədiyi dualardan biri də Əuzu billahi tə'ammət min şerril-xəbəri və Ey Rabbim, yaratdıqlarının şərindən, sərin tam kəlmələrən sığınıram duası olmuşdur. Həmçinin Peyğəmbər sallallahu əleyhi və səlləm öz səhabələrinə də gözdən Allah'a sığınmağı əmr edərdi və buyurardı ki, bu duanı çox edin. Əuzu billahi minəl ayni vəl hasəd. Ey Allah, biz sənə gözdən və həsətdən, həsədin şərindən sənə sığınırıq. Yəni bu duaları çox eləməli lazımdır. İnsanın dili hər zaman dualı olmalıdır ki, bu şeylərdən özünü səor təlasın və bununla yanaşı da tövsiyəm odur ki, belə bir şeydən şübhələnən insanlar namazlarında ən çox oxuduğu surələrdən, yəni Fatihadan başqa ikinci surələri, Fələq və Nəsr surələrini çox oxunsunlar ki, bir növ özlərinin ilahi namazın içərisində ruhiyyə eləmiş və o şeylərdən sığortalamış olsunlar. Çoxlu zikirlər və dualar iləsin ki, Allahın lütfu və kərəmi ilə bu təhriki hallardan uzaqlaşsın. Allah sizdən razı olsun. Salamə. Təşəkkür edirəm sizə. İndi isə siz əziz təvəbbə zamanı kanalının izləyiciləri, bu gün gözləmədən və həssətdən danışdıq. Bizi izləməkdə qaldığınız üçün təşəkkür edirik hər birinizə. Hörmətli izləyicilər, əgər video çartlarımızı bəyənirsinizsə və siz də İslam dininin yayılmasında iştirak etmək istəyirsinizsə, videolarımızı digər sosial şəbəkələrdə paylaşın, xeyirə vəsilə olun. Unutmayın ki, elm paylaşdıqca artır. Xeyirə yönəldən Onu etmiş kimi savab qazanır.